Bəy, Türk ordusunun Suriya ərazisinə girməyinə necə baxırsınız? Bu hər halda Erdoğan bəyin fikridir, mən onu çox dəstəkləyirəm, çox yaxşı eləyir. Hər halda öz ölkəsində bu bir ərazi yaratması onun haqqıdır, daha doğrusu Türk xalqının haqqıdır və çox gücün eləyirlər. Bəs biz Qarabağa sizcə nə zaman qayıdacaq? Nə bilim, belə bir söz xalq arasında deyir, lazım gələndə. Görək, lazım nə vaxt gələcək. Belə işdir sən də, hamı deyir ki, lazım gələndə biz Qarabağa qayıdacaq. 26 ildir ki, Qarabağ Ermənistan tərəfindən işğal altındadır. Ancaq ki, biz ora yəni, torpaqlarımızı qaytara bilməsiniz. Bununla bağlı nə deyə bilərsiniz? Torpaq qaytarmaq üçün, qardaş, gerək dövlət onun marağında olur. Bugün hakimiyyəti olanların, heç birinin marağında deyil Qarabağ qaytması. Onlara bir missiyası var. Nə qədər çox qazanırıq, qazanmaq onları maraqlandırır. Xalqın da bugün vətənsərvət hissini də məhv edirlər. Bu həqiqət belədir. Yəni, heç birimiz Qarabağa qaytarmağa, daha doğrusu xalq kimi istəyirik Qarabağa qaydasın. Hətta bunun üçün də çalışırıq. Vuruşuruq, amma özünüz görürsünüz də dövlət hər yerdə əlimizi, qolumuzu bağlayır. Yəni, xalqın dövlət, bugün Azərbaycan dövləti xalqın əlini ələyə bağlayır. Müharibəyə olan hissimizi məhv edir, vətənpərvər hissimizi məhv edir. Görək, hamımız gözləyirik ki, lazımına baxır. Belə çıxır ki, lazım bizə lazımdır, bir torpaq bizə lazımdır. Daha doğrusu hakimiyyətdəki olanlara lazımdır, biz lazımı gözləmirik. Biz hər an istəyirik ki, alıb başqanmanlar bizi müharibəyə səsləsin, biz ona gedirik. Əla, Allah Rəcəb Kəbə Ərdoğana uzun ömür can sağlığı versin. Allah tüm millətinin bayrağını gedəsin. Amin, ilahi, amin. Bəy, bəs biz Qarabağa nə zaman girəcək? Qarabağı deyəm mənəm, valla. Baxıcı deyiləm. Niyə görə, bəy, deyə bilməsiniz? Əşə, 25 ildir Qarabağ gedib, 30 ildir gedib Qarabağ. Ürəklərimizdən açılır, Allah ürəklərimizdən uzun ömürdən sağlığı versin. Bir də 26 ildir ki Qarabağ yəni alınmayıb, bununla bağlı nə deyə bilərsiniz? Yəni 26 ildir ki, işğal altındadır Ermənistan tərəfindən. Həlbət burada bir şey var ki, ala bilmir lan. Həlbət bir ilmə var ki, ala bilmir. Açıq danışa bilərsiniz. Yox, qorxmalıdır. İnşallah ki, normal baxırım. Dəlik bir siyasətdir. Rəcəb Tayyib Ərdoğan müsəlmanlara ya kömək eləmə məqsədində ya da ki, onu inşallah özü bilər. Belə normal. Biz Qarabağa sizin fikrinizə nə zaman girəcək? Bizim Qarabağa girmək məsələmiz biraz çətindir. Çünki biz Azərbaycan milləti olaraq Qarabağı demək olar ki, yəni yadımızdan çıxardım, unutmuşum. Yəni, cavanlarımıza baxsaz, hamısı əslində məşğul olmalıdırlar bizim yurdumuzla, yəni keçmişdə ermənilərin tapdadığı torpaqlarımız haqqında fikirləşməyi, amma heç kimin də onu fikirləşməyəcək. Ona görə də bu cəmiyyətlər məncə heç vaxt. Amma inşallah ki... 26 ildir ki, Qarabağ Ermənistan tərəfindən işğal olunub. Bəli. Və 26 ildir ki, torpaqlarımızı qaytara bilmir. Yəni, bundan sonra sizin fikrinizcən? Yəni, ümid var yoxsa? Ümid var, yəni 28 yaşım var. Demək olar ki, mən 2 yaşımda olanda anlatdı. Mən haradasa milli ruhda böyümüşəm, amma indi baxıram, cavan 20-15 məsələn yaşda uşaqlar heç Qarabağa yəni fikirləşmirlər. Nə fikirləşirlər, yəni bu cəmiyyət hələ üzrə bilmir. Qarabağa girməyimiz, inşallah ki, bizim yəni yiğit, yəni nətər deyim, yaxşı, belə deyək də, yəni millətçil olanlarımızın sayəsində inşallah bir vaxt olar ki, gedəlik. Lab yaxşı. Biraz da geçkib ala, bu qabaqdan olmalı idi. Xeyli geçkib. Bəs biz Qarabağa sizin fikrinizə nə zaman qayıdacaq? Mənim fikrimcə tezdir yəni. Yəni, 26 ildir ki, Ermənistan tərəfindən Qarabağ işğal olunub və biz torpaqlarımızı geri qaytara bilməmişik elə ki. Yəni, bununla bağlı bir şey deyə bilərsiniz, bir söz. Nədir? Çalışma lazımdır. Çalışıb qayıtmaq lazımdır. Hər bir adam döyüşməlidir. Biz özgə yolumuz yoxdur. Ancaq döyüşməlidir. Qarabağa nə zaman qayıdacaq sizin fikrinizə? Qarabağa o zaman qayıdacaq ki, inşallah döyüşərik. Torpaqlarımızı inşallah gedib vuruşarıq, döyüşərik. Qan bağlıdır. Bəli, döyüşmək lazım ki, Qarabağ qayıtsın. Döyüşməsin, haradan qayıdacaq? Döyüşmək lazım. 6 ildir ki, Ermənistan tərəfindən Qarabağ işğal olunub və hələ ki, şəhidlər itirməyimizə də baxmayaraq, Qarabağ torpaqlarımızı qaytara bilmirik. Bununla bağlı nə deyə bilərsiniz? Bağlı nə deyə bilərsiniz? 26 ildir qayıtlıdır inşallah. Bundan sonra da qayıtlıdır. 28-ci ildə qayıtlıdır inşallah. Normal. Necə normal yanıq?
Hər an girə bilər də, Suriya ordusu. Bəs bizim Qarabağa nə zaman girəcəyimizi deyə bilər ki? Ali Baş Komandanımız Hacım əmr versə, hər an hazırıq. Hər vaxt girə bilərik. Uzadan da. Çox gözəl baxıram. Neyə görə, nə baxıram? Çünki Türkiyə ərazisi bir dəqiqə elə bir formadadır ki, onun ətrafında Yunanistanlı, nə bilim, başqa-başqa Suriyalı, İraqlı. Burada da terror təşkilatları cəmləşib və bu terror təşkilatlarında konkret bəllidir ki, yəni Amerika gücləri tərəfindən və yaxud da ki, başqa-başqa imperialist qüvvələr tərəfindən maliyyələşir və Türkiyənin güclənməsinə maneçilik törətmək istəyirlər. Girəcək. Qarabağa bizim girməyimiz üçün bir dənə şey var, yəni maneə var, Ali Baş Komandanın əmri verilsin və girilsin. Onunla ki, bəzi siyasi şeylər var, bəlkə bizim ağlımızın çatmadığı, bizim fikrimizin ora qədər gedib çatmamağı olasın şeylər ola bilər. Amma məncə bir dənə maneə var, Ali Baş Komandanın əmri və Qarabağa girmək, işğalda olan torpaqlarımızı azad eləmək. Vəssalam. Yəni, şəhid həmişə şəhid olacaqdır. Yəni, bu da ki, bir maniyyədir də, belə deyək. Türkiyə, məsələn, Afrin kimi bir yerə girdi, 40 dənə, 40-a yaxın sərf eləmirəmsə şəhid verdi. Hansı ki, Afrin Qarabağdan böyük bir əradir. Yəni, bildiyiniz kimi, 26 ildir ki, Qarabağı yəni, qaytara bilmir. Bununla bağlı nə deyə bilərsiniz? Yəni, nə səbəbdən? Səbəb bilirsiniz, səbəblər çox təsirlidir. Biraz ucadan danış. Səbəblər çoxdur əslində, bir dənə yeganə səbəb var ki, yəni, belə deyək də, onlar hamısı bir siyasi oyundur. Qarabağ ermənilərdən azad eləmək, Qarabağı ermənilərdən azad eləmək, iki kərə iki qədər asan düşür. Həqiqi mənada çox asan düşür. Çünki erməni heç kimdir, bu dünyada heç kimdir. O bir dənə, belə deyək də, erməni, onun bunu tulasıdır. Başqa heç nəyidir. Necə baxırsınız? Türk ordusunun Suriya ərazisinə girməyinə çox müsbət yanaşıram, yaxşı baxıram. Yəni ona görə ki, yaxşı baxıram ki, Türkiyə öz sərhədlərində, elə bil ki, necə deyim də sizə, öz sərhədlərini qorumaq üçün, yəni Türkiyə öz ordusunu ora yeritməli idi və oradakı o terror ünsürlərin hamısını oradan məhv edib çatmalı idi. Ən düzgün variant. Bəs sizcə biz Qarabağa nə zaman qayıdacaq? Qarabağı bizim qaytarmağımız üçün əsas elə bil ki, mühit yetişməlidir. O mühit Allahın köməkliyi ilə yetişibdir. Cənab Prezident inşallah bunu da rəva biləcək. Allah qoysə Azərbaycanda öz antiterror əməliyyatını aparıb Qarabağ torpaqlarını hamısını azad edəcək. Bəs 26 ildir ki, yəni bu dedikləriniz olmur da. Bununla bağlı nə deyə bilərsiniz? 26 ildir ki, artıq. 26 ildir deyəndə ki, yəni ki, birinci gündə o mühit yetişmirdi. Yəni 26 il bundan qabaq Azərbaycan dünya arenasında çox tanınmırdı. Birinci gündə indi artıq demək olar ki, Azərbaycan dünya arenasında öz sözünü deyə bilir, öz siyasətini yeridə bilir. Demək olar ki, Azərbaycan artıq öz müstəqil siyasətini qura bilib. Ona görə indi həmən vaxt artıq Azərbaycan xeyrinə işləyir. Birinci gündə Allahın köməkliyi ilə inşallah Azərbaycanda öz antiterror əməliyyatını aparıb Dağlıq Qarabağı azad edəcəkdir. Allahım